Sumqayıt şəhər polis idarəsi Dövlət Yol Polis Şöbəsi əməkdaşları reyd keçirib. Şəhərin müxtəlif istiqamətlərində keçirilən reydin məqsədi Sumqayıt-Bakı xətti üzrə qeyri-qanuni sərnişin daşıyan mikroavtobuslara qarşı olub. Sənədləri qaydasında olmayan, avtomobilə əlavə avadanlıqlar quraşdıran, oturacaqların sayını süni şəkildə artıran sürücülər saxlanılıb. Qayda pozuntusu rast gəlinən sürücülərə protokollar tərtib olunub. Ümumilikdə reyd zamanı 15 avtomobil saxlanılıb. Onlardan 5-i müvəqqəti duracağa yerləşdirilib. Onu da bildirək ki, bu kimi reydlər mütəmadi olaraq davam etdiriləcək. Şəmistan Fikrətli, Elbur İsmailov, Dünya TV.